Iinci Qarabağ müharibətinin şəhidi Kamil Manaf oğlu Rzayevin anım tədbiri keçirilib. Tədbir şəhidin məzarə önündə Bakı şəhər Pirallahı rayonunda qeyd olunub. MÜZİK anım tədbirində şəhidin doğmaları, yaxınları, sinif yoldaşları, döyüş yoldaşları, eyni zamanda Pirallahı rayon icra hakimiyyətinin nümayəndələri iştirak edib. Bildirilib ki, Kamil Manaf oğlu Rzayev 1971-ci ildə Noyabr ayının 15-də Göçə mahalının Ağbula kəndində anadan olub. Qarabağ müharibəsi zamanı döyüşlərə qatılır və Erməni mənfurlarının kabusuna çevrilir. O bir çox əməliyyatlarda iştirak edib. Sonuncu döyüşü isə Kəlbəcər rayonunun Qalıncı kəndində olub. 1992-ci il sentyabrın 4-də bu istiqamətdə döyüşlər gedərkən Kamil Rzayev snayperlə vurulur və şəhidliyin zirvəsinə qalır. Rəngli olmuşuq. Sonra Ağdaban kəndində olduq. Sonra qaldıq Qozlu kərpustinə. Orda 80 son bayırına qalxanda orda müharibə başladı. 3 dəfə cəbhə zonasında olduq. Axırıncı dəfə Pətaban var idi. Pəkarınca orada müharibə bətnə öhkəm oldu. Orda mümkün gecə səhər kimi atışma oldu. Səhərə yaxın rəhmətli rəhmətə getdi. bizim şahidli zirvəsinə ucaldığı Kəlbəcər rayonu və bütövlüklə Qarabağımız azaddır. Biz buna görə şəhidlərimizə borcluyuq. Əskerlik dövrünü bitirib gəlmişdi Rusiya'dan. Dözmədi, vətənə yenə də könüllü qulluğa getdi. Kəlbəcər uğrunda qəhrəmancasına şəhid oldu Kamil. Hal-hazırda torpaqlarımız azadlıq qazanıb. Öz ərazimizə qovuşub Kəlbəcər alınanda biz o qədər qürur duyduq ki, dedik qardaş rahat uyur. Artıq Kəlbəcər alınıb. Sən Kəlbəcər dağlarında şəhid olmuşdun. Sənin o qanın o torpaqlarda tökülmüşdü. Rəhmətli Xanım Sovetim vaxtında hərbi xidmətə çağırıldı. Xarkova düşdü, 6 aydan sonra Saratova hilyanın qulluğunu çəkdi, sağ-salamat geri döndü. O vaxtda da bildiyimiz kimi Azərbaycanın üzərinə qara buludlar tolanırdı. Ə, ə qardaşım Bəzi qardaşlar kimi, yəni ki, vətənin qorunması üçün üz tutdu. Mən onlarla fəxr edirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Dövlətimizin başçısı sağ olsun. Yəni bu gün şükür, qaldımız açıqdır, üzümüz ağdır. Sonda isə ehsan süfrəsi verilib. Xanım Mücəfərlilə Şəmbistan fikrətli Elvris İsmayilov Dünya TV